alkoqol içərisində etanol olan və şəxslərdə bihuşedici vəziyyət yaradan bütün içəcəklərin hamısı alkoqol adlanır. Alkoqola bağlı yaranan qaraciyər zədələnməsi, qaraciyər iltihablaşması, qaraciyər daşlaşması isə alkoqol hepatiti olaraq bir termindən istifadə olunur. Alkoqol hepatitində kişilərdə günlük 40, xanımlarda günlük 20 qramın üzərinə çıxan və bunun davamlı olması ilə yaranan bir qaraciyərin iltihablaşmasıdır. Alkoqol hepatiti hələ uzun illərdən bəri elmə məlumdur. Hazırda alkoqol hepatitində tam ağırlaşmış formaya gəlməmişdirsə, medikal müalicə ilə tibbi müdaxilə, ağır cərrahi əməliyyatlar keçirtmədən belə alkoqol hepatitinin müalicəsi mümkündür. Alkoqol hepatitlərində daha çox ilkin başlanğıclı formada, yəni tam xroniki alkoqolika olmamış, tam xroniki alkoqol zədələnməsi yaranmamış ilkin etaplarda olduqda müalicəsi daha asandır. Ancaq xroniki alkoqolizmə çevrildikdə isə uzun müddətli bir müalicə tələb edir. Ancaq qaraciyər tamamilə fibrozlaşdıqda, sıradan çıxdıqda, daşlaşdıqda isə çox ciddi müalicələrə ehtiyac olur və qaraciyər transplantı ilə nəticələnir.